Yo valla sen düz danışmışsın. Böyle. İnan. Koşlu gelir Kelmir bulu. Yok Yani. delil diyen de ki gel gör şey onu üz böyle sohbet ele desen. Neden? Gel gör şey üz böyle sohbet. Senin kimi günde 100 nefer zen gelir bana. Yok o benim Koşlu kim? gelir var mı ki? Yok. Yo, bu şey söz değil ha. Yani böyle söz gerçi dediğim söz değil. Yani hakiki sözümdü. Şimdi 100 nefer ben olabilsin mübalağa ne diyorum? Şirdirem. Bak olsun günde 2 nefer, 3 nefer, 5 nefer. Yok. Zengilir ki gel görüşey. Ve bazen Aha. təəccüblənirlər ki, biz zengilədi, gəlmədi. Ta burada ne var ki? Yani ki, her zengiləyən yeri getməlidir. O mesela sen dediğin adamın adı nədir? Mir kim? Mir Ha, Mir Neymət. O ilk defa tanıdı. İlk defa adını eşitirəm səndən. Ben tanımıram o kimdi. O belki mənim adımla özünü reklam eləmək istəyir. Neymet. Yo, onu reklama Ha, ihtiyacı necə yox? Necə yox? O ehtiyac yoktu. Ha, hardan bilirsən? yok. Ha? Yoktu. O Ha, sen necə? onun Necə yox? ahlakına Ha. göre, onun Yok, ahlakına sen de göre. ahlak, ben ehtiyac yoktu. Ahlak Allah'a karşı birinci ahlaklı olun. Ha, o Yani Allah'a karşı Allah'a ahlaklı karşı olun. Onu ahlaklıdır. sahabeler, Allah'a karşı ahlaklısınız. Bəli. Ha? Allah subhanahu hakkı tohidi ödüyün. Kardeş, Allah babaları mənə subhanahu deyirsən hep taala'nın telefonla. hakkı Aha. kardeşim uşaq değilsen, senin de özüne göre yaşın var, özüne göre başın var, aklın var, dünya görüşün var. Heç olmasa ömründe bir defa otur. Öz-özünə bir, heç məni dinleme. Onu da dinleme. Get otur aç Qur'an'ı, tərcüməni. Bir defa başdan axıracan otur, oxu. Ve sonra bak, öz əməllər bizə, tohiddə ve şirkdə ve bizim əməllərimizə. Bak gör, kimdir tohid əhli ve kimdir Yaxşı da şirk. mən səninlə razıyam da. Özü Bax, kim bir? mən səninlə Razı razılaşıram. Mən səninlə sən izzet razılaşıram. istəyirsən, sən dəlil istəyirsən, hüccət. Aha. Qur'an sənə hüccət. Yaxşı da gəl Orada sən bunu Qur'an, görüşə sübut elə də qardaş. baba. Qur'an sənin üçün sübut deyil. Quran hamımız üçün sübutdur. Necə? Hamımız üçün sübutdur. Və salam, Qur'an sənin üçün sübutdur və sənin üçün hüccətdir. Sən deyirsən ki, gəl mənə başa sal. Gəl mənə sübut ilə. Gəl mənə hüccət çatdır. Qur'an sənin üçün sübutdur. Qur'an sənin üçün daha hüccət deyilsə, mən sənə nə hüccət çatdırım? Əgər Qur'an hüccət üçün kifayət deyilsə, Allah subhanahu taala bu kitabı niyə nazil etmişdi? Rasulunu niyə göndərmişdi o Məkkə müşriklərinə? Bak kardeş, sizin kardeşlerden, sizin kardeşten bir tane Samin var ya Samin. Bir tane Bəli. Hasan o Samin'le diyende ki gel görüşe sohbet ele o razılaşır. Ama sen Əla. aslında o razılaşır. Bak. Ama sen O Hasan. razılaşmırsan. Mənə ehtiyac yoxdur. Mənə kimləsə söz. Mənim inancıma görə. Sən gel bunu Saminin özündən də soruş. Onu Samin də bilir. Bu məsələlərdə ehtiyac yoxdur bidət əhliylə oturub söhbət eləməyə, münaqişə eləməyə. Qur'an hüccət olaraq kifayətdir. Əgər Qur'an sənə hüccət olaraq kifayət deyilsə, mən sənə gəlib hüccət çatdırım. Kardeş, münaqişədən gelmir söhbət. Ha, Söhbət nədən gəlir? elmi bəhsdən gelir. Sən, elbi bəhsdən, sən Saminlə, tutaq ki, kimdi, adı neydi onun? Mir Neymət. Zülfüqarın Ha söhbətinə baxmışsan, ha. baxmamışsan. Baxmışam. Elmi münaqişədir. Kardeş, orada prosto heç kimə imkan verilmir ki Heç kəsə imkan verilmir, yox. danışsın. Zülfüqar aktyorluq eləyir. Nə imkan Yo, verilir? yo, yo. Sen bak kardeş, onun hakkına girirsen. Ne sen onun? Sen onun Sən hakkına orada, girirsen. heç bir, mən sən, Zülfüqarı da səndən yaxşı tanıyıram. Sən orada Zülfüqarın aktyorluğuna bax. Əgər səndə zərrə qədər də olsa insaf varsa. Otur belə bir dənə qoy tamaşa elə. Kamil. Montaj zədi yox. Başdan axıracan bir dənə tamaşa elə. O 2-3 saatlik bəhsi. Və sən Saminin münasibətinə və əxlaqına bax. Rəftarına bax. Kardeş, əxlaq demirsən, mən səndən razı. Gəl, Aydındır? aydındır. İndi gəl, gəl. Sən özünə güvənirsən də, yəni arxa insan özünə. Yəni o O dərslər... arxayla deyəndə ki, elhamdülillah o dərslərdə olan şeylər hər şey açıqdır. Cilt səhifəsində zəng edin, araşdırın. Mənim işim gücüm qurtarıb, mən hər keçdiyim dərsi kiməsə sübut edeyim. Yox, sən Elhamdülillah hidayət bilirsənsə onu saxlam. sübut eləməlisən də. Neyse, Sübut arxa... bilirsən nədir? Sübut bilirsən nədir? Dərslərimdə dediyim cilt səhifələr. Bax Kardeş, salam. bak cilt sayfeler deysen düzdür. Ha, sən Aysa. deyirsən Kur'an'ın tərifi.
İndi mən tam yadıma düşmür. Mən səni açan söhbətləmişəm. Ha, Quranın təhrifindən gedirdi söhbət, bəli. Başa düşdüm. İndi ola bilər o, çünki o barda çox səng eləyənlər olub. Ha. Sözüm nədir? Sən araşdırmısanmı? Yəni özün üzlüyündə, bax özün fərd olaraq, şəxs olaraq. Ən azından mən bax sənə necə deyim də, bir nəfərin dediyinə görə, yəni bunu belə qəbul olunmaz. Bir yox. Yox. Şiə alim. Mən sənə bu dəqiqə indi əzbərimdən bir 30 dənə məşhur şiə alimin adını çəkirəm. Əzbərimdən. Nə deyirsən bir? Yaxşı. Şiə məhsədini, ödə sıradı yazarı yox. Qaymaqları. Yəni, məsələ problem deyilsən nədir, qardaşım? Problem ondadır ki, sənin kimi adi sıravi şiələr olur. Elhamdülillah, Allahın izni ilə hidayət tapanlar. Problem ondadır ki, sən gedib soruşursan kimdənsə, o fırradır, sənin başını alladır, bu yox. Məsələn, mən sənə adi bir misal deyim. Tutaq ki, adi bir sıravi şiə gedib bir məşədidən, bir hədisindən, bir hocasından, öz baş bilənindən, böyüyündən nə isə soruşanda, təbii ki, onu gedib deyəndə ki, Abu Zeyd deyir ki, bizdə filan alimlər, məsələn qaymaqları, bir, iki yox, onlarla deyiblər ki, Quran təhrif olunub və bu bizim məzhəbin əsli, əqidəmizin əsasıdır. Belədimi? Təbii ki, o məşhədi həzir sənə deyəcək ki, deməyəcək ki, yox, elədir. Çünki deyəcək ki, elədir, sən bu məzhəbdə səhəsi gün qalmazsan. Əlbəttə ki, deyəcək ki, yox, elə deyil. Amma məsələ nədir? Məsələ ondadır ki, araşdırmaq istəyən, dəftərində cilt səhifələri vermişəm. Gedib tapıb, özə mən nə demişəm? Demişəm ki, adi bir dənə misal. Məsələn, Məfatihul Cinan, Abbas Qumminin kitabı. Niyə görə onu misal gətirirəm? Çünki həm Abbas Qummi müasirlərdəndir, biraz, yəni qədim dövrə nisbətən, həm də ki, Məfatihul Cinan kitabı çox məşhur bir kitabdır, dualar və zikirlərdən ibarət bir kitabdır. Elə o kitabda bu təhrif əqidəsindən danışır. Qardaş, razıyam mən sənə. Və, yox, razı yox, Yox, mən sənə. Və adi bir sıravi şiə götürür o kitabı, ərəbcə. Götürür o kitabı, heç nə soruşmur. Gedir, aparır o məşədinin hədinin qabağına qoyur və deyir ki, oxu mənə tərcümə elə. Görüm, onun oxumağa üzü gələcək ya gəlməyəcək. Qardaş, gəl sənə belə bir şey deyim də. Bax, sən o kitabı deyirsən, o deyirsən dəlildir, düzdür. Onlarla kitab, düz deyirsən, mən sənlə razılaşdım. Ola bilər ki, mən bizni araşdırmışam, bu çoxdur. Bax, eminli həmin bu haqda, bu bəhsdə, bu məhzdə. Sənə elə gəlmir ki, bunu əgər sən kütləvi şəkildə subut eləsən, o ondan yaxşı olar. Kütləvi şəkildə subut olunur da artıq. Yox. Sən nə yaxşı? Qarşılıqlı. Bəlkə o sənə elə onun qabağında dəlil deyəcək ki, sən deyəcək... Dəlil gətirəcək ki, bu çox səhvdir. Nə deyəcək? Yox, sən onun indidən deyə bilərsən ki, o səhvdir. O dəlil gətirsə birdən. Qara, Zülfüqar Taminə nə gətirdi ki, gətirdiyi dəlillərin qabağında? Hə? Özünü güldürdü. Sən bilirsən ki, o Zülfüqarla Saminin söhbətində, Zülfüqarın yanında olan şiələrdən neçəsi indi sələfidir, tövbə eləyir. İstəsən şeyliyim, get görür. Həmin kasetdə olanlar. Qardaş, sən bax, sən, bax o, az sal, yaxşı. Zülfüqar orada hansı məsələyə cavab verdi ki, qardaşın gətirdiyi Quran təhrifinə dair? Məsələ bilirsən nədir? Məsələ ondadır ki, məsələni araşdırmaq lazımdır. Necə ki, Allah Rasulunun əshabına qarşı bu cür laqeydsiz, Allahın kitabı olan Qur'anı da həmçinin. Yox, qardaş, sən əsaba deyəndə ki, qardaş, bir dənə sənə söz deyim də. Sən bugün bir dənə əhl-i sünnət alimi gətirsən ki, əhl-i sünnəti, yəni mötəbər, yəni hansı ki, əhl-i sünnət alimi olaraq tanınan bir dənə əhl-i sünnət alimi, bir dənə gətirsən ki, konkret desin, əlimizdə olan Qur'an, Muhammədə nazil olan Qur'an deyil, bu Quranda əksilik və ya artırılmalar var. Mən o sözə görə səninlə savaş elan deyərəm, müharibə elan deyərəm ki, gətir. Yəni, amma ki, bunun müqabilində biz sizə bir yox, 10 yox, bəlkə də 50 dənə alim gətirmişik. Heç kəsin kükü tərpənmirəm. Bax, qardaş, yaxşı, vaxt deyirsən ki, əsabına deyirsiniz. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün sahabələri hamısı eyni olub. Nədə? Yəni, təbii ki, yox. Yəni, o bütün sahabələrə demək düzgündür ki, Allah ondan razı olsun. Bəli. Düzgündür demək. Bəli, çünki Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, aha, ən xeyirli nəsil
məni görənlər. Yaxşı, Peyğəmbərimizdən belə bir hədis var ki, ya, kim Əliyə qarşı çıxsa mənə qarşı çıxır, mənə qarşı çıxan Allaha qarşı Xeyr, elə bir çıxır. hədis yox. Yoxdur. Yox, sən düz danışmırsan. Onun sizin alimlərdir ki, belə bir hədis var. Nəysə, qoyun deyil. Siz bu məsələni müzakirə edilər. Hətta xanım Ayşədən onu nəql edirlər. Yaxşı, hə, eyb etməz. Bunu indi mən səni müzakirə edilər. Siffeyn döyüşündə, yaxşı. Siffeyn döyüşündə. Nəysə, qardaş, nəysə. Həzrət Əli ilə müharibə edən sahabə deyildi. Yox, qardaş, sən düz danışmırsan axı. Sən düz danışmırsan. Hə, əla. Allah subhanahu taala ayəsini deyirəm sənə. Bu ayəni yaddan çıxarma. Uca Allah Quran-ı Kərimdə Bəqərə surəsində iki yerdə buyurur. Tilka ummetun qad xalat laha ma kasabat wa lakum ma kasabtum wa la tusaluna amma kanu ya'malun. Onlar bir ümmət idilər. Onlar bir tayfə idilər, cemaat idilər. Gəldilər və getdilər. Onların qazandıqları özlərinə və sizinkilər və sizə. Siz onların əməllərindən cavabdeh deyilsiniz. Sən özünə qardaş günahla. Hansılar ki onlar canları, qanları, malları bahasına Allahın dini uğrunda savaşanlar idi. Bu gün biz Allahın dini üçün evimizdən çölə çıxa bilmirik. Yəni Siffin döyüşündə, Siffin döyüşündə Allahın dini üçün savaşırdı iki müsəlman ümmət. Sən get tohidli düşün. Yox qardaş, bax sən deyirsən ki Siffin döyüşündə, Siffin döyüşündə iki mömin müsəlman. Sən başa düşmürsən. Allah Subhanahu taala sənə deyir ki, "Və la tusaluna amma kanu ya'malun." Siz onlardan cavabdeh deyilsiniz. Allah Subhanahu Taala qiyamət günü səndən Siffeyni, cəməli soruşmayacaq. Və görürsün necə tərbiyələndiriblər. Allah Subhanahu Taala qiyamət günü səndən öz haqqını, tohidi soruşacaq ki, uca Allah bu barədə buyurur. İnna Allah la yaghfiru an yushraka bihi. O ayə nazil olanda kafirlər, Məkkə müşrikləri üçün nazil olur. Məkkə müşrikindən söhbət gəlmir. Sura ayə Mədinə ayəsidir. Allah Subhanahu Taala deyir ki, Allah'a Allah ona şərik qoşanı bağışlamır. Amma bundan başqa olan günahları Allah istədiyinə bağışlayar. Qiyamət günü Allah səndən sıfeyni yox. Allah əlinin haqqını yox. Allah səndən öz haqqını soruşacaq tohidi. Sən ki, onun barəsində düşün. Mən onu düşünürüm. Mən bunu sənə nəsihət deyə qardaş. Mən sənə tanıram. Mən sənə belə çıxmasın. Nə mən sənə borcluyam, nə sən mənə borcluyam. Mən sənə nəsihət edirəm. Bəlkə bu nəsihət sənə sabah fayda verər. Ən azından otur, düşün, qardaş. Mən düşünməyinə düşünürəm. Mən görürəm ki, yəni... Nə üçün? Siz tohiddən sən özündə bir dənə qısır qoyla ki, biz nə üçün bir tohiddən danışmırıq? Uluhiyyət tohidindən, ibadət tohidindən. Niyə danışmırıq? Bu şirkdən. Bir dənə mənə görə şirkdən... Neyə biz şirk eləyirik? Sən neyə bizə deyirsən ki? Məhzəb başından... Bizi nə şirk eləyirik? Sən o pirlərdə olan olmaz əməllərdən bir xəbər ver, hə? Qardaş, mən pirə gedəndə sən məni görmüşsən, cahil insanın gedib pirdən elə istəməyinə görə sən 5 dənə adamı niyə hamısını bir şirk əhli sayırsan? Cahil adamın əməlindən, zadından gedir. Sonra gedir ki, bugün o pirləri ziyarətə getmək olmaz da deyirsən. Pirləri o cür təmir edən, təyin edən, qəbirləri ucaldan, yaxşı, onları üzərində məscid kəsənlər, şirkə səbəb olanlar kimlərdir? Qəşəng. Bir də onlar söz deyim. Buyur. Onlar Səudiyyə Ərəbistanında, Bəqi qəbristanlığı. Düzdür? Bəqi qəbristanlığında kimlərin məzarı var? Sahabələrin. Sahabələrin. Yaxşı, bəli. Onların qəbristanlığı uçurdulub indi. Evet. Uçurdulub. Giz YouTube-da bax ki nə. Amma Ömərin, Əbu Bəkirin, Osmanın, Maviyənin, Teymiyənin məqbərəsi var. Məqbərəsi var. Sən elimizi YouTube-dan götürmüşsən. Yox, qardaş, YouTube-dan yox. Qardaş, baxdı ki var da bu da. Əgər bir şirk əhli isə, yox, bir dəqiqə mən deyim, sən dedin, mən qulaq astım. Yox, üzr istəyirəm də, xahiş eləyəm. Cavab verərəm. Yox, cavab, bax, əgər... Cavab verərəm, burada çox... Sənin dediyin şey çox bəsit, çox gülməli bir şeydir. Niyə? Onlar üçün ucaldılı, o şirk deyil, bizim üçün şirk deyil, qardaş. Abbaqırın Ömərin qəbri ucaldılı. Bəli. Sən Abbaqırın Ömərin qəbrini görürsən, arqadır. Peyğəmbər sallallahu sənin qəbrinin yanındadır. Bəli, yanındadır. Kim deyir ki, ucaldılı? Məqbərə var orada. Xeyr, heç bir məqbərə yoxdur, görsən. Teymiyyənin qəbrindən məqbərə yoxdur. Qardaş, olmuşsan mı sən Mədinədə? Sən Abbaqırın Ömərdən keçdin İbn Teymiyyəyə. Mən sədrəm, olmuşsan mı? Maviyyənin məqbərəsi yoxdur. Qardaş, Mədinədə, Muaviyyə qəbri Mədinədə deyil. Mən bilmirəm hardadır.
Mən sənə deyirəm Mədinədən danışdım. Mədinədə olmuşam. Mədinədən yox, ümumiyyətlə bu külliyyatla götürəndə onların da məqbərəsi var da, ucaldılıb da. Danışmırıq, ey, külliyyatdan danışmırıq. Yox, sən səhv deyirsən. Mən sənə söz deyirəm, olmuşam mı Mədinədə? Olmamışam, hələ qismət eləməyib Allah. Əlbəttə, YouTube-da mənə dəlil gətirirsən. Yox, dəlil deyəndə ki, qardaş. Gülməlidir, Allah köməyin olsun. Allah sənin də köməyin olsun. Prosta o YouTube-da çıxıb Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, bütün müsəlmanlar qardaşdır. Düz deyil, məhzəbindən asılı olmayaraq. Deyib, o vaxtı məhzəb olmayıb. Hə. Yəni, necə olmayıb? Peyğəmbərimiz buyurmayıb ki, məndən sonra ümmətim geçmişdir. Yox, o vaxtı məhzəb olmayıb da, o vaxtı Peyğəmbərin zamanında da məhzəb. Amma buyurub qardaşdılar müsəlmanlar. Ayrı gəlir ki, innəmən müminin ixva, həqiqətən möminlər qardaşdılar. Bəli, yəni, mömin insan çıxıb kimisə təhqir eləyir, şey eləyir, o düzdür səncə? Necə təhqir? Yəni ki, deyir ki, kafirdir, kafir hökmündədir. Müsəlmanı kafiri görür, yoxsa kafiri kafiri görür? Müsəlmanı da la ilahe illallah, Mühəmmədən Rəsulallah deyən insan müsəlmandır ya yox? Yox, müsəlmandır ya yox? Cavabı deyir. La ilahe illallah, Mühəmmədən Rəsulallah deyir, İslam'a girir. Aha. İslam'a girir. Aha. O demək deyil ki, hələ bu ömrünün axırına can. Bəlkə İslam'a girdi, sabah İslam'dan çıxdı. Yox, la ilahe illallah, la ilahe illallah, Muhammedur Resulullah deyir. Aha. Girir İslam'a. Aha. Gedir o şirk eləyir. Sonra gedir orada sahabələri söyür. Sonra başqa-başqa şeylər ama dindən çıxır. Amma aşk burada. Qardaş, sənin öz dediyinlə, öz dediyinlə. Hə. Özün üst-üstə düşür də yəni. Yəni necə? Əgər bax, mən sənə dedim, Siffin döyüşündə Maviyə ilə Həzrət Əli üz-üzə gəldi, o da onda dindən çıxıb da. Niyə? Müharibə eləyib də oyna. Nə olsun, müharibə eləməyinə kim dindən çıxır? Kim deyib ki, müharibə eləməyinə kimsə dindən çıxır? Yox, müsəlman müsəlmanı öldürər. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki, وَاِنْ تَائِفَتَانِ مِنَ الْمُؤْمِنِينَ اَقْتَتَلُوا فَأَسْلُحُوا بَيْنَهُمَا Möminlərdən iki tayfa, iki dəstə bir-birləri ilə savaşsalar, hərb eləsələr, fikir ver, Allah subhanət hala bir-birləri ilə savaşan, hərb eləyən, bir-birlərinə qılınc qaldıran iki dəstəyə də mömin dedi. Niyə? Hansı ayədədir o? Hucurat surəsi 9 və 10. Onlar yəni haq tərəfdə, ikisi də haqdır. Yox, necə ikisi haqlı ola bilər ki, ikisi də vuruşur. Yox, İndi ayənin davamında nə deyir? Ayənin davamında deyir. Deyir ki, onlardan biri bağı, yəni həddi aşan, zalim, zülümkardırsa, keçin haqlı tərəfə, haqsız tərəflə vuruşun. Amma yenə də möminlər qardaşdırlar. Nə deyirsən bu ayıya? Yaxşı, indi haq hayandadır, mən hayanı keçim. Nə haq? Siffin döyüşü iki mömin tayfanın arasında olur. Qardaş, əhlüsün nəval cəmal. Bu məsələdə bilmirsənsə, yəni bil, əhlüsünə və cəmə alimlər bu məsələdə ittifak ediblər ki, sahabələr o vaxt bu Siffin Cəmər müharibəsində, bunu da deyim, yəni bitirək, sahabələr o vaxt 3 hissəyə bölünmüşdü. Bu da tarixdə də var bunun, yəni tarix oxumaq lazımdır. Bir qisim sahabə və bu sahabələrin əksəriyyəti idi. Çünki sən bilirsən ki, o vaxt sahabələrin çoxsa artıq həyatda yox idi. Bəli, deyənlər, bəli, bilirəm. O ki, həyatda olan sahabələr bu məsələdə ikisəyə bölünmüşdü. Bir hissəsi Əli tərəfində idi, bir hissəsi Muaviyyə tərəfində idi və bunlar da çox az idi. Amma sahabələrin əksəriyyəti qıraqda idi, heç bir qoşunda da deyildi. Soruşsan ki, haqlı olan qrup hansı idi? Təbii ki, haqlı olan qrup bu fitnəyə qarışmayan, qıraqda duran sahabələr idi və haqqda daha yaxın olan qrup dəstə də Əli radiyallahu anhunun dəstəsi idi və Muaviyyənin dəstəsi bağı idi və həddi aşmışdı Əliyə qarşı. Və Allah subhanahu taala Quran-ı Kərimdə deyir ki, möminlərdən iki dəstə bir-birləri ilə savaşsalar, onların arasına girib, onların arasını barışdırın və islah edin. Və onlardan biri bağı, həddi aşan, zalim olsa, haqlı tərəfə keçin, haqsız tərəflə vuruşun, yenə də möminlər qardaşdırlar. Və Əhlüsünnə və Cəmanın bu məsələdə etiqadı Əl-Hucurat surəsi 9 və 10-cu ayəyə dayanır. Və biz deyirik ki, bir-birləri ilə savaşan bu iki dəstənin, baxma ki, birisi haq, birisi bağı idi, ancaq hər ikisi də mömin idi. Onların bir-birləri ilə savaşmaları onların üzərlərindən iman vəsmini götürmür.
Vəssalam. Bu əhlüsünnə və cəman etiqadıdır. Bu ayəyə dayanan. Necə ki, Nəhcül-bəlağada gəlir, Əli eşidəndə ki, onun qoşunundan bir dəstə Şam əhlini, yəni Muaviyənin qoşununu söyür, Əli bu söyüşü qadağan edir ki, söymüyün, əksinə qardaşlarınız üçün dua edin. Dua edin ki, Allah onların da qanını qorusun və sizin də. Bu da Əlinin tövsiyəsi və buna əməllik. Qardaşlarınızı söymüyün, onlar üçün də dua edin, özünüz üçün də. Hansı ki, Allah Subhanahu Teala Quran-ı Kerimdə Haşr surəsi 8-9-10-cu ayədə 8-ci ayədə mühacirlərdən 9-cu ayədə ənsarlardan danışandan sonra, yəni Məkkəli Mədinəli sahabələrdən. Gör 10-cu ayədə nə deyir? Haşr surəsi 10-cu ayədə Allah Subhanahu Teala deyir ki, onlardan, yəni mühacir və ənsar sahabələrdən sonra gələnlər, yəni məsələn bizlər Allaha dua edərək deyərlər ki, Rəbbimiz bizi və imanda bizi ötmüş o qardaşlarımızı bağışla. Biz də belə dua edirik ki, Allahım bizi və imanda bizi ötmüş o ənsar və mühacir qardaşlarımızı bağışla, necə ayənin davamında gəlir, qəlblərimizdə onlara qarşı kin yeri buraxma. Yaxşı, indi sənə belə bir söz deyim. Fikir verirsən, fikir verirəm. O məsələdə etiqadı Quran və sünnəyə dayanır. Bak kardeş. Hansısa uydurma tarixə yox. Bak kardeş. Belə bir söz deyim. Sən nə isin? Bak. Belə götürək də. Əhl-i sünnətin nədir? Əhl-i sünnətin prinsipi budur ki, bizim əlimiz, o sahabələrin İslam üçün canları ilə, malları ilə, qanları ilə vuruşan o sahabələrin. O sahabələrin arasında əqidə problemi yoxdur. O sahabələrin arasında fikri problemi yoxdur. O sahabələrin arasında problem siyasi problemdir. Siyasi baxışlarında ixtilafa düşmüşdür. Və bu ixtilaf bu fitnə gəlmişdi, bu dərəcəyə çatmışdı. Əhl-i sünnətin mövqeyi nədir? Əhl-i sünnətin mövqeyi budur ki, Allah Subhanahu Teala bizim əlimizi onların qanından qoruyub, dua edir ki, Allah Subhanahu Teala bizim dilimizi də onların qanından qorusun. Və salam, çox sadə. Başa düşdüm ya ona. İndi sən mənə bir söz deyin anda. Yəni sən bax, sən çıxarsan, deyirsən ki, belə-belə. Əlisinlə, onlar da, salim, qardaş. Sən bütün əlisinlə. Müsəlmanların düşmənindən danışa bilməzsən. Necə? Bütün müsəlman dünyasının düşmənlərinə qarşı, onlara qarşı danışa bilməzsən, çıxırsan, emini bizdən danışırsan. Birincisi, sənin bu fikirdə olmağın ki, yaxşı, mən buna da cavab verim. Sən, belə deyir, sən haqqın var məsələn soruşmağa. Birincisi, sənin deməyin ki, mən yalnız bu məsələdən danışıram, sən səhv edirsən. Ona görə səhv edirsən ki, şəxsən mənim, belə götürəndə də, bir 100-ə yaxın dərsim varsa, misal üçün, yəni bir misal olaraq deyirəm. Yani onun 90-ı bizə qarşıdır, onu ona qarşı. Qardaş, bir də səbirli ol, qoy fikrimi tamamlayayım. Mənim ki, deməli, ixlas.com-da olan dəstərimin siyasına bax, görərsən ki, keçdiyim dəstərin 10% şeylər barəsində deyil. 10%. Amma YouTube-da əksinədir. İndi YouTube-da, yox, indi ola bilsin ki, sənə çox maraqlıdır deyənə, sən bu tərəfi bilmirsən. Başa düşdün, sənə ola bilsin, sənə başqa mövzular maraqlı olsa, sən başqa mövzular da axtararsan. Yox, mən açdığımı yəni onu görmüşəm də yəni. Yox, yox, səhvdir. Elə deyil. Mən əlhamdülillah axırıncı vaxt o keçdiyim dəstər də bəlkə də 2 il bundan qabağın dəstərdir. Mən bəlkə də bu axırıncı 1-2 il ərzində bəlkə də bir dənə də bu arada dərsim olmayıb. Axırıncı dərsim o Ayşə anamızda atılan bir iftira idi. Orada qardaşlardan biri məndən xahiş elədi ki, bir dənə bu iftiraya cavab ver. Biz də bu iftiraya cavab verdik. YouTube-da yerləşildi. Yerləşinəndən sonra o şiələrin o özləri qoyduqları şeyi YouTube-dan çıxartdılar. Allah həmd olsun. Özləri sonra çıxartdılar onu. Yəni, mən düzün sən heç bunun həvəsində də deyiləm. Yəni, əlhamdülə, hələn öz işi, öz gücü var. İşim, gücüm, kitabların başından aşır. Yəni, oxumağa bəlkə də vaxt yoxdur. Heç mənim bu dəqiqə filan kimsə mənim marağımda deyil. Amma sən mənə demişdin ki, Suriyaya getsən, bu ayın axırı, bilməm, getdin, gəlmədin. Mənim marağımdadır. Yəni, bəzi mövzular varsa, ehtiyac varsa, əlhamdülillə, haqq deyilməlidir.
və nə qədər fayda götürənlər varsa, faydalansın. Haqq üzərində olan da bilsin ki, haqq üzərindədir və bilsin ki, haqqdan doyanası zəlalətdir. Allah imamı kamil eləsin. Allah şünə olsun. Yəni, amma mən çox istəyərdim ki, sən bir gün görüşək, sənlə o qardaşla da görüşək, oturaq yüz belə söhbət eləyək. Qardaş, mən diyaqlar dedim. Bilirəm, ey dedin, mən diləm arzumdur. Eyb etməz, nəsib olar görüşərik, problem deyil. İnşallah, amma ki, nədənsə sən bilmirəm də, niyə görə razılaşmırsan? Yox, burada razılaşmalı bir şey yoxdur. Mən sənə diyaqlar başdan dedim, o şeylərdir, istəyirəm. Bilirəm də, yəni dedin, amma onu... Amma mənə gəlir ki, yaxşı olardı. İnşallah, nəsib olar görüşərik. İnşallah. Salamu aleykum. Aleykum.